Buyur oğlum, sən də öz məsələni təqdim elə. Mən məsələndə deyim ki, yeşil hamı ilə dolu anda 38 kiloqramdır. İndi təşkil. Bu yeşikdir. Məlum ki, yeşil hamı ilə dolu anda 38 kiloqramdır. Ne bilən də seçirəm? Almaların hissəsidir. Ancaq mən bilmirəm nə qədər alma var. İndi oxuyum. Yeşiyin 5 dənə hissəsi dolanda isə 24 kiloqramdır. İndi 5 dənə hissəsi. Aha. İndi 5 dənə hissəsi yeşi ilə bir yerdə olanda ev yox deyilə bir möhtəcə kimi də çəkə bilərsən. 24 kiloqramdır. Aha. 24 kiloqramdır. İndi bu 2 hissəni tapmaq üçün 38-in 24-ünü çıxacağam. Eləyir 14 kiloqram. 14-də 2-yə böləcəm ki, bunun bir hissəsini cəmidir. Nə qədər olduğunu tapasın. Aha. Yedini də 5-ə vuracağım. Çünki 5 hissə, 5 də hissə. Deməli, qabın nə qədərdir? Qabım 7 kiloqram. 7 kiloqram nə idi? 7 kiloqram 1 hissə. 1 hissə. 1 hissədə yerləşən nə idi? Səndə nə idi? Yeşiyin içində nə var idi? Alma. Aha, deməli, 1 hissə alman 7 kiloqram idi. 5 hissəni də tapdın ki, 5 hissə alman da 35 kiloqramdır. Bəs sənin ümumi yeşiyi çəkisi nə qədər idi? 38-dən ümumi yeşiyi çəkisi 38 kiloqramdır. Bəs sən nəyi tapmalıydın? 38-dən də 35-ini çıxadın. Aha, bax. Diqqətli deməli, sənin yeşiyin nə qədərdir? 3 kiloqrama bərabər. Təşəkkür edirəm, çox sağ ol, əyləşə bilərsən.